Salam. Mən qəza əleyhinə kursların məşqçisi Aqil Rəhimovam. Bugünkü sujetdə sizə yeni sürənlərin əsas səhvlərindən danışacağıq. Sürücülərin çoxusu avtomobilə düzgün oturmurlar. Onlar qabaq tərəfdən otururlar avtomobilə. Təsəvvür edirsiniz, qabaqdan keçirlər, qapını açırlar və qabaqdan gələn avtomobilin təkərlərinin altına düşə bilərlər. Avtomobilə necə düzgün oturmalı? Avtomobilə arxa tərəfdən oturmaq lazımdır. Ancaq bundan qabaq yola baxmaq lazımdır diqqətlə. Maşın varsa çıxmaq lazım deyil. Maşın yoxdursa biz qapıya yaxınlaşırıq. Yenə də qapının dəstəyi ilə tutaraq yenə də yola baxırıq. Əgər maşın gəlirsə biz tərpənmirik. Maşın gəlmirsə avtomobilin qapısını həddindən artıq çox açmırıq. Yenə də qapını apara bilərlər. Özümüzə uyğun olaraq qapını açaraq maşına otururuq. Deməli, əziz tamaşaçılar, bu rubrikamızda siz nəyi görəcəksiniz? Mən hal-hazırda elə bir şəxsi dəvət elədim ki, verilişimizə qəza əleyhinə kursların təlimçisini Aqil Rəhimovu dəvət elədim. Bəli, biz Aqil Rəhimovla düzgün sürüş öyrənirik, düzgün avtomobil idarə etməyi öyrənirik. Aqil müəllim, salam edirik. Salam. Gəlin başlayaq. Maşına necə oturmaq lazımdır, o barədə danışdıq. Maşına oturandan sonra yeni sürücülərə məsləhətim var. Nə etmək lazımdır? Birinci növbədə kəməri taxmaq lazımdır. Niyə? Başqa manipulyasiyaları eləyəndə kəmər yaddan çıxır. Ona görə maşına oturduğunuz birinci kəməri taxırsınız. İkinci nə etmək lazımdır? O dəqiqə dönmə işıqlarını yola tərəf yandırırsınız. Niyə? Sonradan yaddan çıxa bilər. Ondan sonra ayaq da tormuzdadır. Ondan sonra maşını drive hissəsinə salırsınız, ondan sonra əl tormuzunu aşağı salırsınız, indi məndə ayaq tormuzudur, ondan sonra güzgüyə baxırsınız. Səhv nədən ibarətdir? Sürücülərin çoxusu bu manipulyasiyaları qarışıq salır və oturan kimi birinci güzgüyə baxırlar. Güzgüyə baxanda birinci, ondan sonra qalan manipulyasiyaları etdiyidə bir 6-7 saniyə keçir. Ondan sonra onlar güzgüyə baxmadan hərəkətə başlayanda hadisəyə düşürlər. Deməli, güzgüyə ən axırda baxmaq lazımdır. Sizə bir sir də deyim. Qaydalar nə deyir? Güzgüyə bax, hərəkət elə. Amma qəza əleyhinə kurslar nə deyir? Hər iki güzgüyə bax, sonra hərəkət elə. Niyə? Biz sol güzgüyə baxırıq, metro yanında, iri molların yanında, yorğun insanlar maşınınıza sağ tərəfdən söykənə bilərlər. Siz sol güzgüyə baxıb hərəkətə başlayanda onlar yıxılarlar. İstər-istəməz bu qəzada siz günahkar olacaqsınız. Ona görə alqoritm nədən ibarətdir? Dönmə işıqlarını yandırdıq mı? Birinci sol güzgüyə yox, birinci sağ güzgüyə baxırıq. Əgər orada bir insan varsa, yüngülvari, hörmətli, qısa bir siqnal verib, onu maşından aralamalı oluruq. Ondan sonra orta güzgüyə baxırıq. Niyə? Bəzi cavan oğlanlar başqalarının maşında söykənməyi sevirlər. Sürərsiz yıxılarlar, başları dəyə bilər. Orta güzgüyə baxırıq, ən axırda sol güzgüyə baxırıq və hərəkətə başlayırıq. Fikir verirsiniz, bizə sola lazımdır. Amma mən sola gedə bilməyəcəm. Niyə? Yerdəki bütöv xət sola getməyə icazə vermir. Buna görə baxmayaraq ki, bizə sola lazımdır, biz sağa gedib ondan sonra qayıdacaq. Stop nişanında harada dayanmaq lazımdır? Mütləq mi stop nişanına qədər dayanmaq lazımdır? Əgər stop xətti varsa, stop xətti varsa, onda stop xəttinə qədər dayanmaq lazımdır. Yox, stop xətti yoxdursa, biz stop nişanına keçə bilərik. Maşının burnunu yol ayrıcına çıxartmırıq. Soldan, sağdan gələn maşınların olmadığını əmin olduqdan sonra hərəkətimizə davam edirik. Yeni sürənlərə hansı zolaq daha yaxşıdır? Sağ zolaq yoxsa sol zolaq? Əlbəttə, təzə sürənlərə məsləhət ki, 40-50 ilə getsinlər. Ona görə yol boşdursa, normaldırsa, mən sizə məsləhət görürəm ki, sağ zolaqla hərəkət edəsiniz. Bir söz soruşum sizdən. Qəza keçirtdinizmi heç? Mən həyatımda bir dəfə qəza keçirmişəm, o da nətər? Mən svetoforda dayanan zaman arxadan gəlib vurublar. Bircə dəfə bu 35 ildə bir dəfə olub, amma sürücülük vəsiqəmdə bir dənə də cərimə yoxdur, bir dənə də protokol yoxdur. İndiyə qədər qayda pozuntusu etməmişəm. Sağ olsunlar, yol polisləri də elə-belə heç vaxt insanı saxlamırlar. Mütləq səbəb olanda saxlayırlar və cərimə yazırlar. Sənə maraqlı bir şey deyim, bax, ən çox qorumaq lazımdır özünü mopedlərdən bu dəqiqə. Motosikletlərdən və Prius taksilərdən qorumaq lazımdır. Bax, o Prius taksilərə mən gəlmək istəyirdim. Deməli, bir hissəsi var normal sürən, amma o 99%-i elə pis sürür ki, həmin o 5%-i heç adam görmür də. Çox pis sürürlər, çox ehtiyatlı. Özünüzü onlardan mütləq qorumaq lazımdır. Səbəb nədədir? Səbəb ondadır ki, onlar verəcəkləri planı vermək üçün, müəyyən miqdar pul vermək üçün. Bütün gün işləyirlər. 18 saat, 20 saat sükan arxasında olan adamın vəziyyətini təsəvvür. Bir insan kimi mən onları başa düşürəm. Yorğun insan sürür. Deməli,
bilirsiniz necədir? Bir neçə saat maşın sürəndən sonra insanda ehtiyat hissi itir. Elə bir yuxulluq gəlir. Aha. Ona görə də o hadisələrin sayı çoxdur. Hələlik nə məsləhət görürəm? Hələlik məsləhət görürəm ki, onları görəndə ehtiyatlı olun, yol verin. Hörmətlə onlara yol verin, sizdən uzaq olsunlar. Gəlin sizdən bir maraqlı söhbət edeyim. Bakı şəhərində yalnız qaydalarla maşın sürməyə kifayət eləmir. Aha. Burada sürücü qəzalardan qaçmağı bacarmalıdır. Burada sürücü başqalarının hərəkətlərini əvvəlcədən proqnoz eləyə bilməlidir. Yəni əvvəlcədən öncədən görməyə bacarmalıdır ki, bu nə edə bilər? Bu soldan çıxsa nə edəcəm? Piyada təkərin altına girsə mən nə edəcəm? Belə şeylər lazımdır. Deməli, qəza əleyhinə kursların tələbələri kurslardan gedəndə, kurslardan gedəndə adi tələbədən fərqlənirlər. Ha, məsafə saxla. Görürsüz? Doğrudan da məsafə saxlamaq lazımdır. Svetoforda durduqda qabaqdakı maşının bamperin aşağısını və yaxud təkərləri görmək lazımdır ki, Allah eləməmiş arxadan zərbə olsa, gedib o maşını vurmayaq. O birincisi, ikincisi. Evet. Tutaq ki, yanmışıq. Piyadalar da bilirsiniz ki, piyada keçidindən həmişə keçmirlər. Bir də görürsünüz, əgər bax belə yaxın saxlasa, tutaq ki, piyada keçir. Bəli. Piyada keçəndə arxadan zərbə alsaz, siz o piyadanı vuracaqsınız, o maşına yapışdıracaqsınız, düzdürmü? Və ən dəhşətlisi odur ki, əgər registratorunuz yoxdursa, onda siz sübut da eləyə bilməyəcəksiniz ki, birinci siz vurmamısınız. Arxadakı sürücü bir sizə deyəcək, deyəcək, mən gəlirdim, qabaqdakı maşın getdi, piyadanı vurdu, yapışdırdı o biri maşına. Hı. Mən də saxlaya bilmədim, onu vurdum. Gəl sübut elə. Gəl sübut elə ki, arxadan zərbə olub. Ona görə mənim məsləhətim odur yeni sürənlərə. Deməsinlər ki, bahadır. Çox baha deyil. 50 manat, 60 manat, 100 manat registratorlar var. Hı. Mütləq maşın alanda, mütləq registrator alsınlar. Sizin maşında registrator var? Əlbəttə. Yeganə bizim şahidimiz, yeganə emosional olmayan, həmişə haqlı, deməli bizim tərəfimizdə olan şahidimiz bizim registratordur. Bir də məsləhətim ondan ibarətdir ki, fikir verdiniz, yaşılın axırıncı saniyələrində getmədim mən. Niyə? Adətən yaşılın axırıncı saniyələrində qazı verirsən ki, gedib çatasan, o tərəfdən də siz bilirsiniz ki, çoxsu yaşılı gözləmir. Qırmızının axırıncı saniyəsində sürüb gedirlər. Bəli. Sən buradan qazı verirsən ki, axırıncı yaşılar, o da oradan gəlir iki dənə. Xoşbəxtlik görüşür və hadisə ola bilir. Ona görə yaşılın axırıncı saniyələrində getmək məsləhətdir. Amma sanki yaşıl yanıb sönəndə sonuncu saniyələrdə arxadan yanan avtomobil oturur siqnalın üstündə. Razıyam sizdən. Nəinki o zaman oturur, hətta hələ yaşıl yanmamış, yaşılın yanmasına bir saniyə qalmış və yaxud yaşıl yanan anda arxadan siqnallar başlayır. Niyə? Hövsələsizlikdən, sürücülərin çoxsu istidir, çoxsunun bəzilərinin kondisioneri yoxdur. Mütləq kondisionerdən istifadə etmək lazımdır yay aylarında. Çünki insanı yuxu tutur. İnsanı əgər istidirsə, o elə bir ki, yuxu tutur və o hadisələrə düşə bilər. Ona görə kondisioner varsa maşınınızda, hayfınız gəlməsin gedən. Can sağlığı daha vacibdir, nəinki gedən pul. Düzdür, razısınızmı? Ona görə kondisionerdən mütləq istifadə etmək lazımdır. Yol haricində, yenə də qaydalar deyir ki, əgər yol haricində tıxac varsa, sən yol haricində daxil etmə. Fikir verin, mən getməyəcəm bu dəqiqə, mən bu dəqiqə dayanacağam. Niyə? Aha. Ola bilsin ki, bu maşınlar gedib orada ilişib qalsınlar. İndi daldan siqnallar olacaq, mənim vecimə də dur. Bax, indi geçsiydik, harada qalacaqdik? Düz yolun orada, sarı xəttin üstündə. Cərməsi nə qədərdir? O, 60 manat 3 bal. Bax, indi getdilər, görürsüz? Aha. Yalnız indi getdi. Geçsiydi yolun ortasında qalacaqdı. Sonra yaşlı. Göz ayarı ölçürük. Bəli. Biz buranı çata bilərik yoxsa? Ay sağ olun. Və əgər şübhəmiz varsa, biz o yola daxil olmuruq. Sonra burada sürücülərin səhvi nədir? Görürsünüz, iki zolaqdır. Bəzən maşın çox olanda bu iki zolaqdan üç zolaq düzəldirlər, dörd zolaq düzəldirlər. Olmaz. Qanun deyir ki, maşınlar hərənin öz zolağı olmalıdır. Məsələn, indi normaldır. İndi iki zolaq var və maşınlar iki zolaq gedirlər. Bir balaca tıxac vaxtı olan kimi burada üç zolaq olur. Xəttin üstü ilə gedirlər. Cəriməsi var mı onun? Gəlir 40 manat. 40 manat cəriməsi var. Olmaz getmək. Xəttin ortasına getmək. Ortası ilə getmək və ondan başqa, əgər xəttin üstü ilə gedə-gedə qəza olsa, o avtomatik günahkar olacaq. Niyə? Xəttin üstü ilə getmək. Xəttin üstü ilə gedə-gedə o biri maşına dəyisə, o dəqiqə avtomatik günahkar olacaq. Aydındır mı? Bəli. Bax, fikir verin, nəzarət olun. Deməli necə, bax, tutalım ki, biz gedirik. Bəli. Ortadan da bir nəfər gəlir, özünü salır. Özünü salır o həmin o iki avtomobil arasında. Və dəyir bizə və günahkar olur. Biz öz yolumuzla gedirik. Biz kimi sür də bilərik. Yalnız araya girəni, yalnız bizi sıxanı razısız. Və o sıxan da günahkar olacaq. Biz sadəcə öz yolumuzla gedirik. Biz kimi sıxırıq, heç kimi. Amma o maşın bizi sıxsa günahkar olacaq. Aydındır? Aydındır. Bizdə baş yoldur.
Bu işarə deyilir. Bax, indi baş yol işləyir. Svetofor olmadığına görə bu dəqiqə baş yola baxırıq. Yol bizimdir. Yenə də qanun deyir ki, əgər yolun ortasına gedib sən tıxac yaradacaqsansa, sən ortalığa getmə. Bu fikir ver, maşınların çoxusu dayandılar yolun ortasında. Bəli. Və sağdan gələnlərə mane olurlar çıxmağa. Razısınız? Razıyam. Olmaz. Və yenə də moped sürücüsü. Açığın deyim ki, mopedlər motosiklet sürənlərdən pis sürürlər. Moped sürücüləri daha pis sürürlər. Nəinki motosiklet sürücüləri. Hansı ki nömrəsi olmayanlar? Nömrəsi olmayanlar. Səbəbi nədir, bilirsiniz? Bilmirəm. Səbəbi ondadır ki, motosiklet sürücüləri imtahan verirlər. Onlar yol hərəkəti qaydalarından imtahan verib vəsiqə alırlar. Moped sürücülərinə bu dəqiqə qaydalarda yoxdur ki, imtahan vermək. İstənilən adam 16, 17, 18 yaşında deməli, heç bir vəsiqəsi olmadan mopedi götürür, başlayır sürməyə. Halbuki nə sürmə təlimi keçib, nə də ki qaydalardan xəbəri var. Ona görə biz təklif eləmişik, dəfələrlə təklif eləmişik. Yəqin ki, bu yaxınlarda qüvvəyə minəcək. Hətta moped sürücüləri də imtahan versinlər, vəsiqə alsınlar. Razısı ya, yox. Necə ola bilər ki, yola çıxasan, yol hərəkətinin iştirakçısı olasan, amma vəsiqən olmasın, yol hərəkəti qaydalarını bilməyəsən. Mütləq moped sürücüləri imtahan verməlidirlər. Ondan sonra oturmalıdırlar. Məsələn, bu maşının, bu soldakı maşının duruşu mənim xoşuma gəlmir. Niyə? Çox sıx dayanıb. Ona görə mən getmirəm. Aha. Ona görə getmirəm ki, ümumiyyətlə maşınlar arasında məsafə, sağdakı maşın da yaxşı durmuyor. Fikir verin. Aha. Sağdakı maşın da hərəkətə gəlsə bizə dəyə bilər. Bizə ona, hər iki avtomobil təhlükə yaradır. Elə bir ikisinin arasında tələdiyik də biz, düzmü? Fikir verin, bir saniyə gözlədik və bu tələdən qurtardıq. Çoxlu sirlər var. Qəza əleyhinə kurslarda çoxlu sirlər var ki, hadisəyə düşməyəsən. İndi düzgü ilə işləyirik, sağa gedəcəyimizə görə sağ zolağı tuturuq. Əlavə seksiya bizə icazə verir getməyə sağa. Ən sağdan sağa dönürük, hərəkətimizə davam elətdiririk. Və sonda Adil Rəhimovdan sürücülərə elə bir tövsiyə istəyəcəm ki, hansı ki, bax, bu sürücülər bunu eləsələr, mütləq şəkildə qəzalardan yan qaçacaqlar. Adil Rəhimovun sonda belə deyək, sürücülərə deyəcəyi tövsiyəni eşitmək istəyirəm. Mənim məsləhətim ondan ibarətdir ki, insanların çoxusu maşın sürməmişdən əvvəl çalışırlar, ən yaxşı maşını alsınlar, fulun fulu alsınlar, nə bilim, diskləri qəşəng olsun, rəngi qəşəng olsun. Amma mən məsləhət görürəm ki, o maşının olsun, yaxşı maşın olsun, amma bununla bərabər onlar yaxşı kurslar tapsınlar, normal kurslar tapsınlar, hansı ki maşın sürməyi öyrətsinlər. Kimərlik kurslarından uzaq olsunlar. Nədir kimərlik kursları? Xalaoğlu, xala qızına və yaxud xalaoğluna deyir ki, gedək, mən səni öyrədəcəm. Gedirlər kimərliyə, 3-4 dövrə vurur. Həmin o öyrənən adam. Bir bay, dənizə girmədisə maşın. Bir bay, sən sürürsən ki, sür. Deyir, necə bəs, mən nişanları bilmirəm, başqa şeyləri bilməm. Deyir ki, əşki, bizim nəsildə nişan bilən var. Sürə-sürə, vura-vura öyrənəcəksən. Ən xoşuma gəlməyən söz, vura-vura öyrənəcəksən. Yol, eksperiment yeri deyil. Ona görə məsləhətim ondan ibarətdir ki, normal kurslar tapsınlar, ciddi yanaşsınlar. Ondan sonra illərlə qəzasız avtomobil idarə etsinlər. Bilirsən də bu axırıncı zolaq avtobus zolağıdır. Oraya hərəkət etməyə, özü kamera çəkir. Demək istəyirdim sizə. Kamera çəkir. Bax, avtobus zolağının danışmaq istəyirəm, Adil mənim. Bəli. Gördüyünüz avtobus zolağında və bir tablo var. Həmin o tabloda saat yazılıb. Görmüşsünüz mü? Görmüşəm. Bax, o saat nədir? Deməli, saat tablonun altında avtobus zolağı və altında saat. Bəli. Həmin saatlarda, məsəl üçün səhər 8-dən axşam 5-ə kimi, həmin zolaqlar avtobusa aiddir. Yəni, həmin zolağa daxil olmaq olmaz. Məsələn, axşam 7-dən sonra adi maşınlar da o zolağa daxil ola bilərlər. Amma bir çoxları... Hələ bütün günü gedirlər oraya. Gedirlər və bir çoxları da ora daxil olmağa qorxurlar. O tablo onu bildirir. O tablo onu bildirir. Bax, dayandıq. Niyə burada dayandıq? Qabağa getmədik. Bax, avtobusun sürücü qaydaları pozdu. Niyə? Piyada keçidinin üstündə dayanmaq olarmı? Özünüz deyin, olarmı? Olmaz. Bax, fikir verin, soldakı maşınlarda piyada keçidinin üstündə. Bəs bu yazıq piyada harda keçsin? Yola hardan keçsin? Maşınların sürəli ilə keçsin. Amma yanımızdakı qırmızı maşın halal olsun. Bax, avtobus olarqıdır. Avtobus olarqıdır. Nömrə 1 Korobka Servisin baş sponsorluğu ilə Avtoman devam edecek.